Bugün Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bir sayılı Bakı Dost Mərkəzindən çıxarkən maraqlı anlar yaşanıb. Yasamal rayonu İsmail Qutqaşınlı küçəsində 1-ci qrup Əlil 1984-cü il təvəllüdlü Əliyev Fuad Vaqif oğlu nazirə yaxınlaşaraq ondan probleminin həlli üçün kömək istəyib. O, Sahil Babayevə bildirib ki, işləmək üçün bir neçə yerə müraciət etsə də ona kömək edən olmayıb. Nazir dərhal yanında olan Dövlət Məşğulluq Agentliyinin İdarə Heyətinin sədri Mustafa Abbas Bəyliyə məsələni nəzarətə götürməyi tapşırıb. Əliyevə bildirilib ki, yaxın günlərdə o nazirliyə qəbula çağırılaraq müvafiq işlə təmin olunacaq.